Hər vaxtınız xeyir olsun əziz izləyicilər. Bugün daha bir derbi maçımız olacaq. Leşbatan komandası ilə Şaxtar komandası üz-üzə gələcək. Fair Liga Juniors Ligasında. Bəli, bu turnir hal-hazırda 2010-2011 təvəllüdlər arasında keçirilir və ilk turun nəticələri artıq oynanılmışdır. Bu isə ikinci turun nəticələridir. İkinci turun oyunlarıdır. İlk hücum Şaxtar komandasından gəldi, amma top qapıdan alan keçir. Heyətləri sizə təqdim edim. Leşbatan komandasından başlayırıq. Raul Qubadov, Harun Əliyev, 2 nömrəli oyuncu Kənan Xəlilov, 5 Rəvan Quliyev, 17 Yaqub Səmədov, 24 Mirabbas İbadov, 88 Akşın Səlimli, 3 Royal Rəhimli, 77 Məhəmməd Hüseynli, 1 Həmrə Əlilov, 12 Əli Mehdili, 18 Nəriman Şirinli, 22 Nihat İsmailov və 9 nömrəli oyuncu Cəmal Cəmalov olacaq. Şaxta komandasında isə qapıda Şadil Adilxanov, Elmir Əhmədov, 5 nömrəli oyuncu Rəvan Şahnamazov, 13 Səlimov Seymur, 9 Abdullah Teybov, 20 Cavid Tayibov, 7 Radimir Nağıyev, 19 Seyid Qayıbov, 10 Amin Alxasov, 11 Deniz Paşayev, 4 Abdülrəhim Hacıverdiyev, 6 Xəlid Ağaverdiyev, 8 Omar İsmailov, 15 Rahid Ramazanov və 14 nömrəli oyuncu Ülvi Məhmədli olacaq. Qara geyimdə Şaxtar komandasıdır çıxış edən, qırmızı geyimdə isə ənəvi forması ilə Leşbatan United komandasıdır. Elə ki, oyunda hesab 0-0'da hakim. Şifahi xəbərdarlıq bildirirdi sanki orada Şaxtar komandasının baş məşqçisinə. Şadil Adilxanov topu oyuna daxil edir. Deməli, ötürməsi bir qədər uzun alındı, çatacaq mı? Komanda yoldaşı çatdı, lakin yenə də top Şaxtar komandasında qalacaqdı az qalsın. 9 nömrəli oyuncu Abdullah Teybovun hücum həmləsi idi Şaxtar komandasında. Yaxşı topu qəbul edir. Hücuma çıxmağa çalışdı 8 nömrəli oyuncu. Leşbatan United-də Harun Əliyev idi. Məsafə uzaqdır, yenə də yoxluyur düz qapçının əllərinə gəlir 18 nömrəli oyuncunun zərbəsi. Nəriman Şirinlinin zərbəsi idi bu Leşbatan komandasında və indi yenidən Leşbatan komandası hücumu qapıdan az aralı keçir. Qapıdan az aralı keçir Məhəmməd Hüseynlinin zərbəsi. Hələ ki hesab 0-0'dır amma qarşılıqlı hücumlar şəraitində keçir. Daha çox hücumlar sanki Leşbatan komandasından gəlir. Şaxta komandası indi topla oynayan tərəf idi. Yan xətdən Şaxta komandası topu oyuna daxil edir. Xalid Ağaverziyev topu oyuna daxil etdi. Təhlükəli zərbə idi amma top qapıdan aralı keçir. Əli Mehdili topu oyuna daxil edəcək. Leşbatan komandasındadır. Ötürmədə az qalsın səhvə yol verəcəkdir Leşbatan komandasının oyuncuları və yalnız indi top meydançanı tərk edir. 20 nömrəli oyuncu Cavid Tayibovdan top meydançanı tərk elədi və indi 17 nömrəli oyuncu top oyuna daxil edir. Yaqub Səmədovun ötürməsi idi bu. Barizə davam edir, top Şaxtar komandasındadır. Ağılla oynadı o epizodda. 17 nömrəli oyuncu Yaqub Səmədov bu rəqibdən çıxartdı. Qədər riskli hərəkətlər indi hücuma çıxmaq olar. Məsafə yenə də uzaqdır amma yenə də yoxlayır qapıya və əli oynadı qapçı, əli oynadı qapçı. 77 nömrəli oyuncu Məhəmməd Hüseynli artıq ikinci dəfədir ki, toru sirkələməyə yaxın oldu. Və hər iki zərbə maraqlıdır ki, təqribən 20 metrədən uzaq olan məsafədən endirilmişdi və bu dəfə də qapçı əli oynadı. Xatırladım ki, seyv edən şəxs Radil Adilxalov idi. Meydanda qalır amma Leşbatan komandası hal-hazırda nəzarət edən tərəfdir. Yenidən
Hücum şansı Lökbatan komandası için ara ötürmesi etmeye çalıştı. Alınmadı. Daha bir ötürme ve necə. Top toru daxil olmadı. 5 nömrəli səhv etmirəmsə oyunçunun zərbəsiydi bu. Yox, 7 nömrəli oyunçu komandanın kapitanının Ralqubadovun zərbəsiydi bu. Həməs Ralqubadov indi yaxətən topu önə daxil edir. Hesab açılmıyor belə ki. Şahtax 0, Lökbatan United 0. Məsafə uzaqdır. Zərbə indirməyə çəkinmir və indi hakim oyunu dayandırır. Nə baş verir orada? Rıza Məmmədov qalkipirə yaxınlaşır və Nəmə qapısının düğününü belə deyir, səliqəyə salır. Təşəkkürlər Rıza Məmmədov. Uşaq futboluna göstərdiyiniz qayğıya görə və indi oyun yenidən davam edir. Səfa uzaqda ötürmək etməyə cəhd elədi 13 nömrəli oyunçu Seymur Səlimov idi bu və hər bir anda komandası üçün autu qazandı. Görək nə olacaq? Çöğəllərindən buraxmışdı az qalsın. Qalkipir Əli Mehdili. Daha bir 6 dəfə digər istiqamətdən Şahtar komandası başlayır. Dəhşirim şansı ola bilər. Sürətlə 8 nömrəli oyunçu irəli doğru şığı yer ötürmək istəyir. Ötürmədə gəldi və gol! Məhəmməd Hüseyninin ötürməsi və Harun Əliyevin dəqiq toxunuşu ilə hesab açılır. Harun Əliyev bu oyunda da qolsuz tərk etmədi meydanı. Bəli, Məhəmməd Hüseynli dəfələrcə zərbə indirdi qapı istiqamətində, həm də çox uzaq məsafələrdən. İndi isə asist edə bildi. Məhəmməd Hüseynli topladı. Məhəmməd Hüseynli özü zərbə indirir və 2-0. Və 2-0. Məhəmməd Hüseynli axır Hüseynə nail oldu. 3 dəfə yoxladı. 3 dəfə yoxladı və 3-cüsündə nail oldu buna. Şahtax 0, Lökbatan United 2. Dəqiqə yarımda 2 dəfə fayda vermiş olur Məhəmməd Hüseynli. 1 gol və 1 asistlə. Zərbə olacaqma, əla seviyyətdir orada Əli Mehdili və indi əksüm şansı əldən verildi. Yenidən Şahtax komandası topa nəzarət edən tərəf idi, lakin ötürmə qüvvətli alınır. Out Lökbatan United'in. Ehtiyatlı davranırlar o zonada. Yaqub Səmədov. Mərkəz xəttə çatdı Yaqub Səmədov. Uzaqdan yoxluyur. Solcirata top istəyirdi komanda yoldaşı, amma zərbəni özü indirmək istədi. Maxşin Səlimli isə solcirata çox boş qalmışdı. İkisində onu ötürmə etmək lazım idi. İndən Səmədov. Əla. Oynayır o epizodda. Məhəmməd Hüseynli. Əksüm şansı Şahtax komandası üçün uzaqdan zərbə. Cavid Tayyubovun zərbəsiydi bu. Bu dəfə də qeyri-dəyə qalmış. Səmədovun türməsi qeyri-dəyə qaldı indi. Eyniliklə də Şahtağın 10 nömrəsi Amin Alxasovdan da türmə qeyri-dəyə qalındı. Şahtax komandasındadır. Mən qarşısı kəsildi. Alt Şahtax komandasına. Hakim oyunu davam etdirir. Top təhlükəli zonadan bir qədər uzaqlaşdırıldı. Alt Şahtax komandasına. Zərbə olacaq mı? Yox. Ucaboy müdafiəçi
Buna yenə də imkan vermir Yaqub Səmədov idi epizodun qarşısını kəsən. Nə deyək, Lökbatan United'ın Van Dijk'ı saymaq olar onu çox hündür. Demək olar ki, saç stili də ona bənzərdir və gövdəli müdafiəçidir. Hal-hazırda əvəz edilir istirahət etmək üçün. Yerinə isə, səhv etməmsə, 5 nömrəli oyunçu daxil oldu. Rəvan Quliyevdir. Erman Şirinlinin zərbəsi və qalkıb irəli oynayır. Şadil Adilxanov zərbənin qarşısını gözəl kəsdi. Hücum şansı ola bilər. Arxadan faul var idi ama hakim orada avantaja bıraktı hücumu və indi qapıya doğru zərbə. O qədər qüvvətli alınmadı Raul Qubadovun zərbəsi və Şadil Adilxanov topu rahatlıqla ələ keçirir. Out Lökbatan United'ın. Qubadov. Əksum şansı ola bilər və faul. Abdullah Tayyibova qarşı köbud oyun qeyd alır hakim Rəza Məmmədov. Məsafə bir qədər uzaqdır. Cərimə zərbəsini birbaşa almaq qapıya yerinə yetirəcək, yoxsa hələ birbaşa yerinə yetirir və düz tirin altına yönəlmişdi zərbə. Ağıllı zonaya vurmuşdu, ağıllı nöqtəyə vurmuşdu, lakin qapıçı məhəqiqətlə zərbənin qarşısını kəsə bildi və indi orada qarma qarşılıq yaranmışdı. İndi kürcən zərbə olacaq bu ehtimal, bəli elə də olur. Son olaraq Nəriman Şirinlidən səhv etmirəmsə top meydan şəhərini tərk elədi. Dəfə out. Yenə qarşılıq yaranır o epizodda. Qapıçı topu meydana daxil edəcək. Əli Mehdili. Səlimli nötrməsi alınmadı və Sar komandasına keçir. Sahtürmələrlə hücuma qoşulmağa çalışdı Şahtar komandası. Yaxşı da alınır. Qapçıl artıq üzbəüz qalmışlar. Hələ də Şahtar komandasındaydı və indi müdafiəçi əl oynadı o epizodda. Out Şahtar komandasından. Nərimar Şirinli vaxtında topu meydandan çıxara bildi. Nihat İsmailov pressing tətbiq edir. Out Lökbatan United'in. Nihat İsmailov nəsi qeyirdəyə qalınır indi Şahtar komandası hücuma çıxa bilərdi. Yenidən Nihat İsmailov topladı. Yaxşı çəkdi rəqibindən. Yenidən Nihat İsmailov. Nihat İsmailov nə qərar verəcək qarşısında? Rəqibi keçməyə çalışır sanki. Yeriyə doğru oynadı bu dəfə. Yenidən Nihat İsmailov topladı. Nihat. Nihat. Manda yollaşını ötürür. Və Rəvan Quliyevin ötürməsi meydançanı tərk eləyir. Sar komandası indi az qala topu ələ keçirmişdi. Nihat İsmailov ötürməsi və nədən bu Sar komandası topla oynayırdı və son olaraq Seymur Səlimov tut meydandan çıxarır. Bu isə Akışın Səlimlinin zərbəsi idi və kün zərbəsi olacaq indi. Uzaqlaşdırıldı. Out Şahtar komandasının. Xalid Ağaverdiyev topuna daxil edir və
Top meydan sonra terkiliyiz. Nerman Şirinli turnesini 8 numara maçı Harun Aliyev'e vermişti ve 24 saatte ne yaşanır? Çağırma zerbesi denedir abi. Meydanda kalır. Mirapas İbadov, yeniden Mirapas. Harun Aliyev fiskamen götürmesi alınır. Harun Aliyev'in zerbesi. Kapının ağaca yanından geçir. Out Leşbatan United komandasına. Harun Aliyev. Öyle top. Ondan meydan çağını terk edilir. Out Şahtar komandasına. Seyid Qayıbov. Ayağa müdaxilə var idi o epizodda. Rəvan Quliyev. Sürüşmə fəndi ilə. Topun qarşı geçmək istəyir. Əksinə faul etmiş oldu. Cərmə zərbəsini 9 nömrə 13 Abdullah Tayyibov zərbəni yenitirəcək Şahtar komandasında. Tayyibov kapı tirini nişan aldı Tayyibov. Axışı indirmişdi zərbəni. Şahtar komandasında kalır. Out Şahtar komandasında. Seyid Qayıbov. Xeyr. Dəyişdi. Digər oyuncu yerini yetirəcək. Və qapıcı. İki həmlədə top ələ keçirir. Dərhal ələ atır. Rəvan Quliyev topladı. Və faul. Və Seyid Qayıbov Rəvan Quliyevə qarşı. Çok da oynadı. Serbest serbeni birbaşa kapı istikametinde vurdu. Kapıdan yancısı indi. Tayyibov hala da topladı. Götürməsi qapçıyla yüzbə yüz qalır və qapçı əla oynadı o epizodda. Əli Mehdili. Gürcan zərbə olacaq. Rəvan Quliyev topu meydandan çıxaran oyuncu. Daha bir üçüncü zərbəsi. Seyid Qayıbov. Karşısına kəsdilər və Fetmirəmsə alt Şahtar komandasına verilir bəli. Ani bir səhv. Artıq az qalsın qolla nəticələnəcəkdir. Əli Mehdili. Əli də zədələndi.
Bakıdan United'ın baş məşqçisi zat baxış evdə. Qapıçıya tərəf gəldi, baxdı, səhəti ilə maraqlandı da. Davam etdirə biləcək oyunu qapıçı, bəli. Hesab dəyişilməz olaraq qalır, hələ ki hesab 2-0-dır. Out. Rakıptan United yan xəttdən bunu daxil edəcək. Kenan Əlilov. Əlilov. Yerdə qalan 13-üydü. Hakim cərimə zərbəsi təyin edir. Zərbən görə kim yerini itirəcək? Məhməd Hüseynli yoxsa Kənan özü mü? Bəli, Məhməd Hüseynli özü yerini itirəcək cərimə zərbəsini. Zərbə və gol! Məhməd Hüseynli duble imza atır. O qədər canlı səhddin harasından vurdu bu oyuncu, mən özüm də bura kursan anlaya bilmədim. Hər bir halda top qeydə alınır. Hətta belə demək olar, Məhəmməd Hüseynli 3, Şaxtax 0. 2 qol, 1 asistlə yata qalıb belə ki, aktiv oyuncu. Oyun boyu ən çox Şaxtax komandası standart vəziyyətlərdən yaxşı istifadə edən tərəf kimi görünürdü, amma Rəftan United də bu məsələlərdə heç də geri qalmadığını göstərir. Bəli, ilk hissə başa çatıb, Rəftan United 3, Şaxtax 0, Baxşevin tələbələri hal-hazırda böyük hesablar üstünlüyünü təmin ediblər ki, ikinci hissədə də baxaq, nə dəyişikliklər olacaq. İkisi də hər iki tərəf əksinə daha çox gol epizodu yaxalanmışdı və hesab tamam fərqli də ola bilərdi, hətta Şaxtaxın xeyrinə də ola bilərdi. Qalqı bir Əli Mehdilinin bir neçə epizodlar real gol vəziyyətinin qarşısını kəsməsi nəticənin dəyişməsinə bir qədər mani oldu və eyniliklə də Şaxtaxın qalqı biri Şad Eladilxanov da möhtəşəm seyirlərlə yata qaldı. Bəli, qapıçı oyunun 50%-idir. Bunu boş yerə deyilməyib, istənilən futbolun istənilən növündə, yəni mini futbol, futzal və ya böyük futbolda qalqı bir hər bir halda oyunun 50%-idir. Təbii ki, biz Fəal Liqanın əməkdaşı olaraq deyə bilərik ki, Fəal Liqanın bütün sezonlarında möhtəşəm seyvlər, möhtəşəm qollara rast gəlmişik. Məhz möhtəşəm seyvləri edən qapıçılar, möhtəşəm qolları da vura bilən oyunçular görmüşük. Hər bir halda həmən güclü oyunçuların güclü qalkiperlərlə qarşılaşması çox böyük bir marağa səbəb olur ki, bu da adətən 4-1-də yarım finalda və finallarda belə hadisələrə daha çox rast gəlirik. Bəzən də güclü kollektivlərin bir qrupda olduğu zaman həmən bu
möhtəşəm qarşı durmaları izləyə bilirik. Məhz bugün də derbi demək olar və Şahtax kollektivinin Lökbatan United kollektivinə qarşı mübarizəsi də maraqlı alınır və qapçıların və oyunçuların möhtəşəm zərbələri və seyvləri ilə yadda qalır. İlk isə Lökbatan United 3, Şahtax 0 ilk isə nəticəsi belədir. Qolları Məhəmməd Hüseynli və Harun Əliyev vurub. Hələ ki, oyunun ən məsulları oyuncusu Məhəmməd Hüseynlidir. 2 qolla 1 asistlə yata qalıb. Baxaq, ikinci hissədə nə dəyişikliklər olacaq. İkinci isə başlamaq üzrədir. İkinci hissədə də hər iki tərəfə uğurlar arz edirik. Şahtax komandası indi hücum həmləsi edən tərəfdir. Top meydanda qalır. Yaxşı reyd edir burada. Ötürməsi də yaxşı alındı amma Seyid Qayubovla Abdullah Teybov birbirlərini başa düşmədilər o episodda. İndi əksin şansı Lökbatan United komandası üçün ola bilər. Bir qədər hücum ləngidir və indi Şahtax komandası topla oynayan tərəfdir. Və cərməzəmiz. Cərmə zərbəsini baxaq kim yerini yetirəcək. Hələ ki topun arxasında Rəvan Şahnamazovu görürük. Rəvan və top qapdan aralı keçir. Elmir Əhmədov topunu daxil edəcək. Doğru ötürmək yaxşı alındı. Görə çatacaq mı? Lökbatan United 88 nömrəli oyunçu axışır mı? Yox, çatmadı. İndi yenidən top Lökbatan United-dədir. Məsafə uzaqdır. Yenə də zərbəni indirir. 17 nömrəli oyunçu Yaqub Səmədov idi yenə. Uzaqdan qapını yoxlayan. Hesab dəyişilməz olaraq qalır. Lökbatan United 3, Şahtax 0. Qapıçı əvəz edilməsi olub. Elmir Əhmədov. Üstürəm. Qapıçı əvəz edilməsi olub. Əli Mehdilinin yerinə
Həmrə daxil olub. Həmzə Əlilov daxil olub. Uzaqdan zərbə. Burası çarpaz zərbə indirir 9 nömrəli oyunçu Abdullah Teybov. Qapçı indi topu oyuna daxil edir. Akşın sürətlə keçməyə çalışır. İndi keçmək üzrədir, az qalsın. Və yalnız indi top Şaxta komandasına qayıdır. Əks üçün şans ola bilər Şaxta komandası üçün məsafə. Ötürmə və gol! Seyid Qayıbovun ötürməsindən sonra Abdullah Teybov qollardan birinin əvəzini çıxır. Lökbatan United 3, Şaxtaq 1. Bu dəfə yaxşı tandem qurdular Şaxtaq komandasında oyuncuları. Fərqici topa yenir. Aktiv başlamışdır Şaxtaq komandası ikinci isə və bu özünü çox gözlətmədi və bu arada Yaqub Səmədovun ötürməsi qeyri dəqiqanır. Çarpaz zərbə olacaqmı bu dəfə? Top hələ də yalnız indi Lökbatan United topu ələ keçirə bildi. Əhməd Hüseyni ara ötürməsi alınmadı və indi yenidən Şaxtaq komandası topladı. Out, Lökbatan United komandasının. Məhməd Hüseynli. Qarşısını yenə kəsdilər. Meydanda saxlayır. Nəriman Şirinli dərhal topu oyuna daxil edir. Yenidən Nəriman. Televizyonda heç kəs yoxdur. Raul Qubadov. Top Həmzəyə qədər qayıdır. Yaqub Səmədov. Tutacaq mı axşını topa? Alt. Qapçı top meydandan çıxarır. Alt. Lökbatan United komandasının. Qapı tiri. Səmədov və qapçı əl oynayır. Ərkçı hücum şansı ola bilər. Nəri Maşirini yerə. Zatda əl oynayır. Seymur Səlimov yan xətdən topu oyuna daxil edir. Maşinini meydandan çıxarır və daha bir out Şaxtaq komandasının. Hakimin qərarı nədir? Action. Maşinini. Məhməd Hüseynli topu saxlayır. Nərman Şirinli. Oralarda sıyrılır rəqiblərinə. Yalnız indi topu meydandan çıxarmaq mümkün oldu. Out Lökbatan United'in. Məhməd Hüseynli. Hüseynli və Plesa vuruşu idi Hüseynlidən. Eyni gözəl qurtarır Şadil Adilxanovun. Zərbə və bu topda qapının üstündən keçir. Harun Əliyevin zərbəsi idi bu. Yaqub Səmədov uzaqlaşdırır. Out.
Başla zərbə. Burada Naralı keçir. Şahdağın 10 nömrəli oyunçusu Amin Alxasovun başla zərbəsi. İndi Akşın ara ötürməsi, havurması çatmadı. Şadil topu uzaqlaşdıra bildi. İndi Yaqub Səmədov. İndi top Yaqub Səmədovdaydı və out. Səhv etmirəmsə Məkfətan United'ın bəli elədi. Səmədov. Harun Əliyev. Məhəmməd Seyinli və yenə Şadil Adilxanov. Yenə möhtəşəm save edir. Yaqub Səmədov. Səmədov. Uralaşdırıldı və out. Nəriman Şirinli. Şirinli və top qapın üstünə gəlir. Seymur Səlimov. Yaxşı alındı. Zərbə mövqeyi axtarırlar. Yalnız indi Löfdən United komandası yenidən topladı. Alt. Löfdən United'in Şahdağ komandasına verilir. Daha bir out. Şahdağ komandasının. Qalq bir. Löfdən United'in qapısı topu meydana daxiləcək. Şahdağ komandasına geçir. Topu boş qalmışdı. Yaxşı qurtardı epizod Löfdən United üçün. Birbaşa zərbə indirir qapı tiri. 9 nömrəli oyunçuydu. Abdullah Tayibov idi zərbəni indirən. Daha bir out. Harun Əliyev yan xətə topu oyuna daxil edir. Səmədov. Yəni indirə bilmədi və out Şahdağ komandasının. Hesabı sizə xatırladım. Şahdağ 1, Ləkbatan United 3. İkinci hissədə istədiyi qol epizodlarını yaxşı yaradı Şahdağ komandası. İkisədən fərqli olaraq Nəriman Şirinli topladı qapçıyla üzbəz qaldı. Nəriman Şirinli və yenə də qapçı Adilxanov. Yenə əl oynayır. Bax, bu sevlərdən danışırdım mən. Oyunu gözəlləşdirir qapçıların peşəkar sevləri. Baxmayaraq ki, yaşları azdır amma oyunları əla alınır. Templi alınır. Çox istəkli görünür hər iki tərəf qələbə üçün. Cərbə zərbəsini Amin Alxasov yerinə yetirmişdir. Topçanını səhətlə meydançanı tərk edir və out. Amin Alxasov Yaqub Səmədovu uzaqlaşdırdı. İndi Harun Əliyev yaxşı ötürdü Məhəmməd Hüseynli istiqamətində. Məhəmməd Hüseynli topladı. Məhəmməd Hüseynli saxlayır mı topu? Çatdı, saxladı. Ötürməsini də verdi, amma topun qarşısını kəsə bildilər. Out Löşbatan United komandasını. Yaqub Səmədov. Səmədov. Qapıdan aralı keçir. Şadil. Onu daxil edir. Səmədov. Qoğlaşdırdı. Resing tətbiq edərək topu rəqibdən uğurlamışdı az qalsın.
Nihad Usmanov var. Şimdi itirdin diye her bir halda top lökünen United'a da Harun Aliyev ve topu da şu an terk edilir. Bu defa Revan Şahnazov tık meydanına çıkarır. Mehmet Seyf bitirdi, indi top Şahta komandasındadır. Ve top Cavit Taybov'da meydana terk edilir, out. Yakup Samadov yan katın topu oyunu dahil edir. Akşın. Cavit Taybov mansızcasına mübarizah aparır. Zindan'a top almak mümkün oldu. Dərhal da Şahta komandası yeniden topu ele geçirdi. Bir defa alt. Son toxunuş Yakup Samadov'dan idi. Lökbutan United'ın 17 nömrəli Van Dijk. Belə desək Van Dijk səmədir. Caboy müfiyyəsi. Gəndələşik inamlı təsir başlayındı. Nihat İsmailov irəli şığıyır. Nihat İsmailov özündən bir qədər irəli buraxdı. Hər bir halda top Lökbutan United'a qalır. Yalnız indi. Top meydan çıxan tərk elədi. Şadil Adilxanov. Out Şahta komandası. Həmzə. Nihat İsmailov qazandı. Nihat ve 4-1 Nihat İsmailov sol ayağıyla kapının en uzak küncünü əla nişan aldı. Her şeyi özü için etdi orada. Nihat İsmailov özü topu kazandı, özü de golü vurdu. Bravo. 22 nömrəli winger. Artık neçinci epizod idi ki topları əziyyət çəkib kazanırdı və kazanmağı bir qırağa möhtəşəm gol da vura bildi. Lökbutan United 4, Şahta 1. Şahta komandasında kalır. Cavit. Nerman Şirinli. Uzun ozonaya vaxtında yetirir. Out Şahta komandasının. Yasmalov yine sürət yığır. Ve out. Şahta komandası. Yaxətən top oyuna daxil edir. Nihat İsmailov hala saxladı.
marşerini. İsmailov, Nihat İsmailov. Qaydan top yenə də qalxıb bir. Şadil Adilxanov hər iki epizodda komandasını qoldan xilas edir. Az qalsın Nihat İsmailov dublə imza atacaqdı. Hacı Adilxanov bu dəfə yox deyir. Hesabı sizə xatırladım. Lökbutan United 4, Şaxtar 1. Hesab belədir və yenə Nihat İsmailov ötürməsi Akşın istiqamətində. Akşının zərbəsi qapı tiri. Akşın Səlimlinin zərbəsidir. Alt Lökbutan United'in. Yenidən Akşın və bu dəfə qapısını kesəcəkdir az qalsın top. Yenə də Şadil Adilxanov əl oynayır. Cavid. Top. Abdullah Teybova. Gəlmişdi. Cəmzənin gözəl seviydi. Out, Lökbutan United. İkinci zərbə. Akşın Səlimlidən. Top meydançanı tərk eləyir. İkinci zərbəsini Abdullah Teybov yerinə yetirəcək. Oyunda Şahdağın yeganə qolun müəllifi. Nihat İsmailov. Kanalda ulaşın ötürür Rəmzə. Out. Rəvan Qulyev. Yan xaydan topuna daxil edəcək. Qulyevdən irəli uzun bir ötürmə. Nihat İsmailov satacaqmı? Qapıçı. Vaxtında irəli çıxmışdı. Şırma bir zərbə. Abdullah Teybovdan top qapının üstündə keçir. Həmzə. Rəvan Şahnamazovun zərbəsini iki cəhdə zərərsizləşdirir. Çatacaq mı topa? Çatdı. Kenan Əliyev idi o. Səhv etmirəmsə. Akşın və Şadil. Akşın ilə keçirdi. Dərhal ilə atmışdı amma Həmzə topa daha yaxındı. Yoxdan bir boşa zərbə indirir. 19 nömrə oyunçu Seyid Qayıbov qapının alçaq üstündən keçir. Və toplara daxil olur. Abdullah Tayyibov duble imza atır. Lökbutan United 4, Şaxtar 2. Nihat İsmailovun yerinə Mirabbas İbadov olur. Tayyibovun ötürməsi qeyrdəyə qalındı və Həmzə topuna daxil edəcək. Hesabı sizə xatırladım, Lökbutan United 4, Şaxtar 2. Kənan topa çatır. Şadil Adilxanov hərhal irəli doğru ötürür. Nurman Şirinli
Karşısını kese bildi onun. Alt Şahta komandasını. Zərbə olacağımı oldu da zərbə. Həmzə yaxşı oynadı o epizodda. Abdullah Tayyibovun hat-trick imza atmasına imkan vermədi. Və maç başa çatır. Ləşbatan United aktivinə 3 xalı əlavə edir. Hesabı sizə son olaraq xatırladaq. Ləşbatan United 4, Şaxtar 2. Qolları Ləşbatan United-də 2 qol Məhəmməd Hüseynli, 1 qol Harun Əliyev və 1 qol da Nihat İsmailovdan gəldi. Şaxtar komandasında isə hər 2 qolun müəllifi 9 nömrəli oyunçu Abdullah Tayyibov oldu.